Şair dostumuz Elçin Orcov yazır ki, dünya tumar çəkməz, heç bel bağlama. Büksə qamətini sınma, ağlama. Sarsıdar, qorxudar, dik dur, laxlama. İnsan öz gücünü bilsə yaxşıdır. Həyat bir oyundur, oynayan gərək. Ovçu öz ovunu qovlaya gərək. Dost dostunu darda qoymaya gərək. Namərd yarı yolda qalsa yaxşıdır. Mənəm, mənəm deyən çoxdur həyatda. Güc olar biləkdə, qolda, qanadda. Xeyrdə və şərdə, toyda, büsatda hərə öz yerini bilsə yaxşıdır. Gündüzə nur verən ay ola bilməz. Arx onsuz da arxdır, çay ola bilməz. Sarmaşıq palıda tay ola bilməz. Elə sarmaşıq tək qalsa yaxşıdır. Hörmət yaxşı şeydir qanan adama. Qohuma, qonşuya yanan adama, əslini kökünü danan adama belinə bir palan olsa yaxşıdır. Yanmayan ocağa közün nə xeyri? Çala bilməyənə sazın nə xeyri? Həyasız insana sözün nə xeyri? Üzdə abır həya olsa yaxşıdır. Həqiqət yalandan acı olsa da, dərd tükənməz min əlacı olsa da, gəlin qaynananın tacı olsa da, biraz üzü yola olsa yaxşıdır. Yol yoldur, baxmıyır əyriyə, düzə. Gərək yolçu yolun axtara, gəzə. Sərçə qartal deyil göylərdə süzə. Vallah, sərçə kimi qalsa yaxşıdır. Yaramaz insanlar çoxdur həyatda. Tülkü canavardan toxdur həyatda. Ulağa yaxşılıq yoxdur həyatda. İnsanda qanacaq olsa yaxşıdır. Cahil heç bilməz ki, hamı bir deyil. Alçaq var, uca var, bu ki sir deyil. İti ha təriflə, it ki şir deyil. İt elə it kimi hürsə yaxşıdır. Qədimdən belədir dünyanın işi. Həm yoxuşu vardır, həm də enişi. Qurtarmaz insanın alış-verişi. Qazancımız halal olsa yaxşıdır. Yalandır bu dünya elə əzəldən. Olmaz kimsə sirrim bilə əzəldən. Dağıdanı çoxdur, yoxdur düzəldən. Nadanlar qədrini bilsə yaxşıdır. Dağıdanı çoxdur, yoxdur düzəldən. Nadanlar qədrini bilsə yaxşıdır. İnsanlar qədrini bilsə yaxşıdır. Yaxşıdır.